Bərdədə yerləşən məcburi köçkülər üçün salınmış yeri qəsəbədən Kanal 13-ə video müraciət daxil olmuşdur. Belə ki, həmin qəsəbədə yerləşən kanalizasiya sisteminin bərbat vəziyyətdə olmağı, su xətlərinin partlayaraq ətrafa dağılmasını əks etdirən kadrları sizlərə təqdim edirik. Əziz tamaşaçılar, baxa bilərsiniz, bura Bərdə rayon 588-ci məzələ qəsəbədir. Su partlayıb, suyun partlayışı ilə bağlı. Yəni dəfələrlə Mənzil İstismar Departamentinin Bərdə üzrə nümayəndəsi Namiq Məmmədova dəfələrlə deyilsə də, Namiq Məmmədov bunun haqqında bunun üçün heç bir tədbir görməyib. Baxa bilərsiniz, camaat bu cür əziyyət çəkirlər. Bax, millətin əziyyəti bax budur. Bərdədə yerləşən 588 mənzilli qəsəbənin Yekin İstismar İdarəsinin rəisi Namiq Məmmədova dəfələrlə deyilsə də, bunun haqqında heç bir tədbir görülmür. Malluklar hamısı bu vəziyyətdədir. Badvallar hamısı. Bu da həmən qəsəbənin görkəmi. Birdən deyərlər orada deyil, amma həmən qəsəbədir. Bu, baxa bilərsiniz, artıq torpaq da çökür. Badvalların da hamısı demək olar ki, zirzəmlə suyun içindədir. Bu, badvalın görünən yeridir. Bax, oralara baxsanız dəqiqliyinə sudur. Hasar bizdə olmadığından göstərə bilmirik. Aidiyyəti qurumlardan xahiş edirik. Əli Həsənovdan, cənab Əli Həsənovdan xahiş edirik. Bunun haqqında tədbir görsünlər. Qeyd edək ki, qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq.